Bakıda kiçik və orta biznesin inkişafı üzrə Dövlət Agentliyi, kiçik və orta müəssisələr üçün beynəlxalq şəbəkə olan İnsmenin təşkilatçılığı ilə KOBların güclendirilməsi, iqtisadi diversifikasiya və yaşıl inkişaf mövzusunda 18 illik toplantı keçirilib. Bildirilib ki, KOBların inkişafı hökumət üçün prioritetdir. Çünki onlar istənilən ölkədə iqtisadiyyatın inkişaf tempini səciyyələndirir. Ətraflı əməkdaşımız Əli Rızayevin sujetində. Azərbaycanda bizneslərin 99,6% mikro, kiçik və orta sahibkarlıq subyektlərinə məxsusdur. Ötən il bu kateqoriyadan olan bizneslərin dövriyyəsi 20 milyard dollara yaxın olub. Hazırda ümumi biznes dövriyyəsinin 32%-dən çoxu, qeyri-neft-qaz ödəyiminin isə 56,5% kiçik və orta bizneslərin payına düşür. Ansaymın 18 illik toplantısında İqtisadiyyat Naziri Mikhail Cabbarov dedi ki, kiçik və orta biznes subyektlərinin qeyri-neft sektoru üzrə yaradılmış əlavə dəyərdəki payı 27,5%-ə bərabərdir. Qeyri neft-qaz ixracındakı pay bölgüsü isə 2020-ci ilin sonundakı 31,8%-lik göstəricidən 59,8%-ə yüksəlib. KOBların iqtisadiyyatdakı rolunu qiymətləndirən Ansaymın prezidenti Sergio Arzeni bildirdi ki, İtaliyada şirkətlərin 95%-ində işçi sayı 10-dan azdır. Avropanın əksər ölkəsində vəziyyət oxşardır və biznesdə KOBlar üstünlük təşkil edir. Bizim bura səfərimizin məqsədi KOBİA ilə əməkdaşlığının artırılmasıdır. Bilirik ki, Azərbaycan kiçik və orta biznesin dəstəklənməsi sahəsində geniş iqtisadi siyasət yürüdür. Bu siyasət vasitəsilə öz ölkəsini problemlərə qarşı dayanıqlı etməyə çalışır. Bu işlər ölkə iqtisadiyyatını gücləndirir. Biz Azərbaycandakı KOBların təcrübəsini də öyrəndik. Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının prezidenti Məmməd Musayev, Belçikanın keçmiş baş naziri Yves Leterme, Bolqarstanın kiçik və orta biznesin təşviqi agentliyinin baş direktoru Boyko Takov KOBların inkişafının vacibliyinə diqqət çəkdilər. KOBİA-nın idarə heyətinin sədri Orxan Məmmədov qeyd etdi ki, agentlik yerli və xarici biznes subyektlərinin Azərbaycanda fəaliyyətə başlama, mövcud fəaliyyətin genişləndirilməsi üçün məlumatlandırma, maarifləndirmə, məsləhət və dəstək xidmətləri göstərir. Bu xidmətlər pulsuz təlim və konsaltinqdən ibarətdir. Bugün burada 30 nümayəndə təmsil olub, yəni 30 ölkədən nümayəndələr təmsil edir öz ölkələrini və əlbəttə ki, bugün imkan yarandı ki, həm bizim sahibkarlar, yerli şirkətlər, yerli kiçik orta sahibkarlar beynəlxalq şəbəkə ilə ünsiyyətdə olsun, üzlərlə ünsiyyətdə olsun və ileridə olan məsələləri, xüsusilə idxal-ixrac məsələləri müzakirə etsin. Konferans çərçivəsində KOBİA və Bolqarstanın kiçik və orta biznesin təşviqi agentliyi, eləcə də Ansaym və Dünya Biznes Mələkləri Forumu arasında əməkdaşlıq haqqında anlaşma memorandumları imzalandı. Qeyd edək ki, Ansaym sıralarında müxtəlif ölkələrdən 70-ə yaxın üzvü birləşdirir. KOBİA da 2020-ci ildən Ansaymın üzvüdür. Əli Rızayev, Sehraz Azadoğlu, Sabit Bilalov, İqtisadiyyat Xəbərləri.